Sensizliğim məni qovurmuş canım. Ürəyim eşkinlə qovrulmuş canım. Baxdım ətrafıma, görmədim səni. Ölmək istədi bu yorulmuş canım. Sənsiz bu həyata uduzum canım. Elə bil xəstəyəm, quduzam canım. İstədim yenidən yanına dönüm, qaldı ürəyimdə bu arzum, canım. Əlimdə yaylığın yuxudur, canım. Aldığım təkcə bir qoxudur, canım. Hər anda ürəyim sənin şanına yorulmur, min nəğmə oxudur, canım. Sənsiz bu həyat nifrətdir canım. Nə etsəm hamıdan xəlvətdir canım. El içində gülüb sonra arxada daddığım müşküldür, xiffətdir canım. Bu eşq məni elə yıxdı ki canım. Ürəyimi elə sıxdı ki canım. Nə qədər yalvarmaq olar insana, yazığam, bu canım çıxdı ki, canım.